hazırda hörmətli izləyicilər, vətəndaş üçün Bakı şəhərinə yollanması üçün təcili tibbi yardım avtomobili gətirildi və Şirvan şəhəri doğum evi hal-hazırda təmin elədi avtomobillə ki, vətəndaşı Bakıya çatdırsınlar. Nə hal-hazırda xəstəni? Siz deyirsiniz ki, çatmayacaq da? Çatmayacaq, şansı var. Allah hamısı qışqırır, bağırır, bu yazın azıq qışqırır. Allah haqqı çatamayacaq, onun haqqına ki. Bu da yetər insandır, yetər baxınlar Rabbilərlə. Bara baxın sizə də Allah. Bağırır, yəyə burada, burada bu türlü qoxuyor. Ay, dədə, bu yəndə. Suyu verin də, orada suyu var idi. Ay, baba. Bu səkdə bu. Çatdıramayacaqları. Mənim doktor sağlıqdan çatdıramayacaqları. Hal-hazırda həkimlər xanıma baxırlar. Onun vəziyyəti biraz da pisləşdi. Hörmətli izləyicilər, bir məqamda qeyd edim ki, vətəndaş öz ailəsini Şirvan şəhər xəstəxanasına gətirdi. Şirvan şəhər xəstəxanası yönləndirdi Sabirabad rayonuna. Daha sonra Sabirabad rayonu ambulansı ilə Şirvan şəhərinə yenidən qaytarıldı və həmin ambulans Bakıya getdiyini bildirdi vətəndaş və etiraz edib onların deməsinə görə və vətəndaş özü də təsdiqlədi ki, bəli, vətəndaş özü deyib ki, getmirəm, siz orada baxmayacaqsınız, belə sözlər deyib. Lakin o ambulans ərazidən uzaqlaşdı, çıxdı, getdi öz işinə və gördüyünüz kimi vətəndaş hal-hazırda Bakıya çatdırılır.